Bu arada yeni bir haber ondan ibarətdir ki, İslam Əməkdaşlıq Təşkilatı İsrailin Qəzza zolağındakı vəziyyətini müzakirə eləmək üçün fövqəladə samit keçirəcək. Bu barədə təşkilatın rəsmi saytında məlumat verilib. Samit Səudiyyə Ərəbistanı Krallığının İslam Zirvə Toplantısının sədri qismində dəvətə əsasında 12 noyabr tarixində həyata keçiriləcək Ər-Riyadda. Bəli. Yəni mümkündür ki, orada belə deyək də, bu eskalasiyanın dayandırılması və atəşkəsə nail olması ilə bağlı müəyyən çağırışlar olsun və tərəfləri danışılan masasına oturmağa dəvət etsinlər. Amma maraqlı məqam budur ki, bu da vasitəçilərin kim olmalı? Çünki burada həm Fələstin tərəfinin və ya belə deyək, Hamas tərəfinin, həm də ki, İsrail tərəfinin etibar edəcəyi bir yəni bu danışıqları apara biləcək, etibar edəcəyi bir tərəf olmalıdır. Bax, mənə elə gəlir ki, bugün həm də əsas məsələlərdən də biri məhz bu missiyanı hansı tərəfin və ya hansı tərəflərin üstlənəcəyi ilə bağlı həm də vahid fikir ayrılığının olmamasıdır. Bu da bir tərəfdən məsələni daha da gəlizləşdirir və çətinləşdirir.